Bismillahirrahmanirrahim. Salam olsun Ali Muhammedin qaiminə. Mən Şəbnəm Azərbaycanlı, hal-hazırda Rusiyada yaşayıram. Əhmədi Sülh və Nur dininə inanaraq Ali Muhammedin qaiminə iman edərək beyətimi təzələyirəm. Əşhədu ən la ilahə illallah, əşhədu ənə Muhammedən Rasulullah. Əşhədu ənə Əliyyən vəl əimmətə min vildihi hucacullah. Əşhədu ənə əl-Məhdi vəl Məhdiyinə hucacullah. Şəhadət gətirirəm ki, Allahdan başqa ilah yoxdur. Şəhadət gətirirəm ki, Muhammed onun elçisidir. Şəhadət gətirirəm ki, Əli və onun övladlarından olan imamlar Allahın höccətləridir. Şəhadət gətirirəm ki, Mehdi və Mehdilər Allahın höccətləridir.